Azərbaycan Xalq Cəbhəsi Salyan rayon şöbəsinin üzvü Əlizamin Salayevin oğlu Murad Salayev yanvarın 11-də saxlanılıb. Səbəb onun bloger Mehman Hüseynova dəstək aksiyasında iştirakıdır. Bu barədə Əlizamin Salayev deyib. Yanvarın 10-da aksiyanı rayonun girişində mən təşkil etmişəm. Oğlumsa telefonla çəkirdi. Heç bir xəbərdarlıq etmədən 17 yaşlı oğluma aparıblar. Sonra mənə rayon polis idarəsindən zəng edib onun polis olduğunu dedilər. Azərbaycan Xalq Cəbhəsi Partiyası Salyan rayon şöbəsindən bildiriblər ki, Əlizamin Salayevin oğlu Murad Salayev sərbəst buraxılsa da, özü 25 sutka, digər aksiya iştirakçısı Tariyel Məlikzadə isə 20 sutka inzibati cəza alıb. Rayon məhkəməsi onları inzibati xətalar məcəlləsinin 513.1, yığıncaqların, mitinglərin, nümayişlərin, küçə yürüyüşlərinin və piketlərin təşkilinin və keçirilməsinin sərbəst toplaşmaq azadlığı haqqında maddəsi ilə ittiham edib. Bu, Mehman Hüseynova dəstək məqsədi ilə keçirilən ilk belə aksiya deyil. Yanvarın 3-ü və 6-sında Bakıda blogeri dəstəkləyən hüquq müdafiəçiləri və gənc fəallar aksiya keçiriblər. Nəticədə onların bir qismi inzibati həbsə məruz qalıblar. Mehman Hüseynova dəstək məqsədi ilə Berlində də aksiya təşkil edilib. Ağdaş rayonunda yeniyetmələrə tütün məmulatları satan şəxslər cərmələnib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan məlumat verilib. Belə ki, Ağdaş rayon polis şöbəsi əməkdaşlar tərəfindən aparılan müşahidələr zamanı rayon ərazisində yeniyetmələrə tütün məmulatları satan bir neçə mağaza və köşk aşkar edilib. Faktlarla bağlı həmin obyektlərin sahibləri, rayon sakinləri Əfqan Cəfərov, Elvin Əhmədov, Nizami Osmanov, Teymur Müzəffərov, Əqidə Vəliyeva, Amir Qafarov və Yunis Əliyev barəsində inzibati xətalar məcəlləsinin 455.2 etil, yeyinti spirti, alkoqollu içkilər və ya tütün məmulatı ticarəti qaydalarının pozulması ilə protokol tərtib olunub və onlar qanunvericiliyin tələblərinə uyğun olaraq cərimə edilə bilər. Edilmiş ərazilər azad olunmayana qədər Azərbaycan Ermənistanın təcrid olunmasını davam etdirəcək. Bunu Prezident İlham Əliyev Nazirlər Kabinetinin 2018-ci ilin yekunlarına dair iclasındakı çıxışında bildirib. Qarabağ münaqişəsinin nizamlanmasına gəlincə Bakının mövqeyi dəyişilməzdir. Məsələ bizim ərazi bütövlüyümüz çərçivəsində həll olunmalıdır. İlkin mərhələdə Ermənistanın yeni rəhbərliyi danışıqlardan boyun qaçırmaq istəyirdi. Hətta belə fikirlər səslənirdi ki, Azərbaycan Qondarma Dağlıq Qarabağ Respublikası ilə danışıqlar aparmalıdır. Biz dərhal belə cəhdləri rədd etdik. Əlbəttə ki, münaqişənin həlli ilə məşğul olan vasitəçilər də belə anlaşılmaz yanaşmanı heç cürə dəstəkləyə bilməzdilər və öz fikirlərini bildiriblər. Nəticə itibarilə danışıqlar prosesi bərpa edildi. Xarici İşlər Nazirləri artıq bir neçə dəfə görüşüblər və danışıqlar Ermənistanla Azərbaycan arasında aparılır deyə dövlət başçısı bildirib. Nizamlanma perspektivinə toxunan İlham Əliyev deyib ki, bu yaxınlarda Ermənistanda baş vermiş dəyişikliklər bu ölkədəki dərin böhranın nəticəsidir. Mən bu siyasəti heç vaxt gizlətməmişəm və müxtəlif kürsülərdən açıq bəyan etmişəm ki, biz Ermənistanı təcrid etmək üçün bütün vasitələrdən istifadə edirik və edəcəyik. O vaxta qədər ki, torpaqlarımız azad olunsun deyə İlham Əliyev vurğulayıb. Son vaxtlar nəqliyyat vasitələr sahibləri və sürücülərindən Bakı şəhərində dayanma və ya durma, habelə parklama qaydalarının pozulmasına görə inzibati məsuliyyətə cəlb edilmələri ilə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinə çoxsaylı elektron müraciətlər daxil olub. İdarədən verilən məlumata görə mövcud qanunvericiliyə edilmiş dəyişikliklər əsasən, Bakı şəhərinin inzibati ərazisində dayanma və ya durma, eləcə də parklanma qaydalarının pozulmasına görə inzibati xəta haqqında protokolların tərtib edilməsi, habelə tərtib edilmiş inzibati xətalar haqqında işlərə baxmaq səlahiyyətinin Bakı Nəqliyyat Agentliyinə verilməsi nəzərə alaraq, Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi nəqliyyat vasitələri sahibləri və sürücülərindən xahiş edir ki, Bakı şəhərində bu növ qayda pozuntularına görə inzibati məsuliyyətə cəlb edilmiş şəxslər xətanın mövcudluğu ilə razılaşdıqlar halda adiyyatı Bakı Nəqliyyat Agentliyinə müraciət etsinlər. Bakıda yanğın faktı qeydə alınıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə paytaxtın Qaradağ rayonunda ümumi sahəsi 20 kvadrat metr olan dəmir konstruksiyalardan ibarət vaqonun içərisindəki əşyalar və bitki ümumi sahəsi 20 kvadrat metr olan köşkün yanar konstruksiyalar yanıb. Məlumata görə yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.